دلگیز بیلیرسن ki من سنی چوخ استیرم چوخ سنیم من سنین پیشنه چوخ به حرمتم وار انسانلوگو چوخ بیوک سایگم وار و هر زمان سنیل گروشو بیر استکن چای چند من بیو زفق آلارم سنیم چوخ سنیم تشکر دیرم بو اغور ولیشه ده اغورلار عرضو ایلیرم ساول ki sen kızın adı Telli Hanım. Telli Hanım'ı uzaklaştırmadın. Halbuki sen bunu eləmək ərəfəsindeydin, eləməliydin. Ama sen eləmədin. Ona görə eləmədin ki. Sağ ol, var ol. Mən səndən xahiş elədim çoxları. Biz dedik ki, Telli Hanım qalsın. Telli doğrudan da gözəl bir xanımdır. Yaxşı dil qabiliyyəti də çox gözəldir. Danışıq bagajı çoxdur, yaxşı qızdır. Səni də çox istəyir. Mən istəyirəm ki, Telli Hanım bilsin ki, Ergiz'i çok istemek lazımdır. Ergiz isteseydi Telli Hanım uzaklaştırardı. Ama ben dedim Ergiz ona değme. O geçen de seni çok isteyecek. Çok sağ ol. Sağ ol var ol ki benim sözümü de yere salmadın. Çok sağ ol. O ki kaldı. Sağ olun. O ki kaldı. Çinç kısalım hayatım. Canım ben. O ki kaldı. Ay Ergiz. Mənim bir dostum Afrika ölkələrinin birində səfir işləyir. Onun xanımı mənə vaxtaşırı telefonla danışırıq. Nömrə nə yox orada dedi ki, Ayl-xanı, uşaqlar acından ölür. Uşaqlar burada su içməyə su tapmır. Hamısı xəstədirlər. Hamısı ölürlər. Yeməyə çörəkləri yoxdur. Ona görə dedim, mən nə olsun səfir xanımıyam, mən də çox böyük həyəcan keçirirəm bu işlərə. Dedim ona ki, həyatım, heç olmasa onlardan birini nəzərə alqınan götür. Nə vəsait lazımdır, mən göndərəcəm. Onu sağalt, ölməsin. Ölürləri, gündə 150 nəfər uşaq ölür. Bunlar axı canlıdırlar. Bunları Allah Taala yaradıb. Bunlar da hansısa ananın bətnində yetişiblər. Onun nə olsun ki, dərisinin rənginin. Burada da ağ bəniz qadınlar da var, qara bəniz qadınlar da var. Valla da cürbəcür dərilərin rəngi var. Bu demək deyir ki, əgər uşağın rəngi, insanın rəngi, vətəndaşın rəngi qaradır, onu öldürmək lazımdır. Mən dedim, mən vəsait göndərəcəm, kömək eləyəcəm. O imkan var elə xəstələrə, elə ehtiyacı olanlara. Sən onu mənim adımdan o uşağı bəslə. Qoy sağalsın, ölməsin. Eləyəcəm də. Eləyəcəm də. Ona görə eləyəcəm ki, bu canlıdır. Niyə bu? Bu saat mən Türk dünyasının sənət kraliçəsiyəm. Mən tək Azərbaycana yox, mən bütün dünyaya məxsusam. Mən Türk dünyasına məxsusam. Mən bunu eləməliyəm. Mən də eləməyim, sən eləmə, o eləməsin, bu eləməsin. Bəs kim eləsin? Yazıq döyür o. Qurtun su tapmılar içməyə. Çörək tapmılar yeməyə. Qurt quş basır onları xəstəlikdən. Mən ona dedim, sən birini himayənə götür, hesabı mənlən göndərəcəm. Heç kəs məni qınıya bilməz. Ona görə qınıya bilməz ki, mən xeyrxalq iş görürəm. Dünyada handa bir ulduzlar qara, qura, kim gəldi götürürlər qara uşaqları, cürbədir uşaqları götürüb tərbiyələndirirlər, çörək verirlər. Bizə nə olur? Biz niyə eləməyik bunu? Bizə niyə eləməsinlər? Mən Məktəbəmi, qüvvəti inhalazıda ekranlarda görürük, bax, dünya ulduzları necə o körpə başlığa sahib çıxırlar. Buyurun, burada kimdən əsildir o? Alqışlamaq lazımdır, məncə alqışlamaq lazımdır. Çox böyük jestdir, çox böyük jestdir. Bir baxın, görün, niyə onlar eləyə bilir, biz eləyə bilmirik? Məndən mariflənmək lazımdır mənim gördüyüm işlərdən, atdığım addımlardan. Mən çox şeylər eləmişəm, eləyirəm, nə qədər nəfəsim var, eləyəcəm. Heç kəs qınamasın, heç kəsə o ixtiyarı vermirəm, məhkəmiyə verib bütün pis günə qoyaram. Necə yəni, mən xeyrxalqlıq eləmək istəyirəm, mən insana həyat vermək istəyirəm, buna görə adamı qınayarlar. Kim məni qınayır, ayıb olsun onun üçün. Evlatlarını qoysunlar, qabaqlarına baxsınlar ki, necə evlatlar böyüyüb qabaqlarında, nə məhzəbə qulluq eləyirlər. Mən yaxşılıq istəyirəm eləmişəm, yaxşıdır, pislik eləyəndir, necə pislik eləyəndir ki, pisliyindən qalmır. Amma yaxşılıq eləyən görə necə yaxşılıq eləyəndir ki, yaxşılığından qalmır. Mən ömrüm boyu yaxşılıq eləmişəm, eləyəcəm də.